Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugün mən sizə qarğıdalın necə bişirdikdən sonra deməli qışda istifadə etməsini göstərəcəm. Əziz və dəyərli izləyicilərim, gördüyünüz kimi burada belə qarğıdalımız var. Çoxlu bişirmişəm artıq və bişirmə qaydasını artıq mən videolarımda var, zaten göstərmişəm sizə. Qarğıdalı qışa saxlayırıq niyə? Çünki ondan biz deməli salatlarımıza, pizzalarımıza və digər reseplərimizdə istifadə edəcəyik. Onun üçün saxlayırıq. Əziz və dəyərli izləyicilərim, gördüyünüz kimi artıq qarğıdalı var. Burada mənim belə krokum var, çünki kroka yığacağım qarğıdalını və belə bir qabım var. İndi mən qarğıdalını deməli bu şəkildə mən göstərim sizə. Qarğıdalını bu şəkildə baxın, bu şəkildə qarğıdalını götürürük və dənələyirik. Gördüyünüz kimi qarğıdalını bu şəkildə dənələyirik və dənələdikdən sonra isə pizzamıza falan əlavə edə bilərik təbii ki. Bu şəkildə bütün qarğıdalını hamısını edəcəyik. Çox asandır, rahat bir üsuldur bu üsul. Bişirdikdən sonra, zaten bişirilməsini siz bilirsiniz, bilməzsəniz mənim digər videolarımda var, o hissəsi o yüzden göstərmədim. Və qışa saxlanması bankada da var mənim videolarımda, əgər istəyirsəniz, bilərsəniz, təbii ki oradan izləyə bilirsiniz, əziz izləyicilər. Bu isə bilirsiniz mi nədir bu? Yəni bu... bu nədir, deyə geçsiniz. Bu odur ki, baxın, əziz izləyicilərim, yəni bu odur ki, bunu etdikdən sonra loqlayırıq da, əziz izləyicilərim, yəni bunu etdikdən sonra biz bunu hiss-hiss edirik və qılıqlayırıq, qılıqlaşdırırıq. Bəlkə də mən çox elə bir qutdan götürəmiyorum. Belə-belə bütün qarğıdallarımı edəcəm. Çox video uzun olmasını istəmirəm. Zaten qarğıdallarını bunu hamı, hər kəs edə bilir. Yuxarıdan tutursunuz, aşağıya yəni gedir. Belə deyək. Baxın belə. Bu şəkildə. Gördüyünüz üçün bu şəkildə. Yuxarıdan tuturuq, aşağıya qədər, yəni gedir. Belə, arkadaşlarım, bu şəkildə olur, yəni. Belə bu şəkildə hər birini edəcəm və etdikdən sonra mən onu da sizə göstərim ki, arkadaşlar, onu da bilsinlər. Artıq iki qarğıdalımı təmizləmişəm. Arkadaşlar, etdikdən sonra, baxın, belə bu şəkildə əlinizlə açırsınız qarğıdalları və əslində çox, necə deyim, yəni çox iplik yığmağınız lazım deyil. Çünki salatda zaten biz kloklarda yəni hissə-hissə götürüb yığırıq. İstərsəniz, mən bankada etmişəm, göstərmişəm sizə bankada necə saxlamaq lazımdır. Bu isə bankasız necə qarğıdalını qışa, bankasız, yəni necə saxlamaq lazımdır deyə sualın cavabıdır. Çox adamda çünki faladınkində yer olmadığına görə, evində yer olmadığına görə biz bunu mazik hissədə kuluqlaşdırılmış formada da saxlaya bilərik. Gördünüz, baxın bu formada.
bu formada. Baxın. Formada. İndi mən belə bir klokum var. Və klokumun içərisinə əlavə edəcəm. Bu haradasa elbir ki, bir dəfə yeməkliyi salaq. Məsələn, salat edirsən, bir dəfə yeməkliyi və yaxud da pizza edib üzərinə bula bilərsən, təbii ki. Bu qədər. Belə etdikdən sonra, daha sonra biz təbii ki, bunu xaladelnikə qoyacaq. Yəni, belə. Belə xaladelnikə qoyub, təbii ki, baxın bu formada bükürük. Bu bir salat düzəltməyə bizə yetərlidir, kifayətdir. Yəni, siz də edin. Gördüyünüz üçün bu formadadır. Əziz və dəyərli izləyicilərin, siz də uşaq hazırlamaq istərsəniz, belə şəkildə də bağlaya bilərsiniz ağzını və yaxud da əgər ağzını bağlamaq istəmirsinizsə, baxın bu formada heç bağlamayaraq da belə bükərək, təbii ki, saxlaya bilərsiniz bu formada. Bizim artıq bir salatlıq qarğıdanımız hazırdır. Siz də edin və nuş olsun deyirəm. Bu bir formasıdır. İndi digərini sizə göstərəcəm. İndi ikinci hissəsini biz edirik. Bir hissəsini zaten gördünüz. Arkadaşlar, indi isə biz... Arkadaşlar, indi digərini edirəm. Belə bu formada digərini edirəm. Qaqdallarımı da edirəm, amma onu kloka qoymayacaq, onu sizə başqa cür göstərəcəm. O yüzdən digərlərini də etib göstərmək istədiyim üçün deyir bu ki, siz də görəsiniz ki, qaqdallını qışa necə hazırlamaq olaq. Deməli belə çox, yəni inanın ki, qəşəng alınır, həqiqətən də çox dadı və özü. İnanılmaz, super olur. Belə. Baxın. Şəkildə dadı və özü çox da gözəl alınır. Baxın, bu şəkildə digər qaqdallarımı da təmizləyirəm. Yəni, onu göstərirəm ki, qaqdallı müxtəlif üsulla qışa saxlamaq olar. Zətən bankada göstərmişdim mən sizə. Bu da ki, başqa üsullardır qaqdallı ki. Yəni, onları da göstərəm sizə ki, biləsiniz. Qışda inşallah ki, biz bunları istifadə edəcəyik. Hazırlıq qarğıdalının qiyməti çox ucuzdur. Mən bunu aldım. İki aldım bu qarğıdalını.
4 ədədini 1 manata almışam bunun. Hətta 5 ədədi 1 manata da var. Çox ucuzdur, yəni qarğıdalı. Arkadaşlar, eviniz üçün indidən edib yığa bilərsiniz, qış üçün. Salatlara falan istifadə edə bilərsiniz, pizzaya və digər yəni başqa şeylərə də istifadə edə bilərsiniz qarğıdalı. Çox xeyirlidir, faydaları çoxdur, yəni qarğıdalını. Hətta mişad qurudub saxlaya bilərsiniz. Mən bir dəfəsində də gərək göstərim sizə ki, qışa necə qurduqlar. Uşaqların sevimlisidir popcorn. Bilirsiniz, artıq valideynlər də bunu bilir ki, popcorn uşaqların sevimlisidir. Və belə bu şəkildə baxın, bu şəkildə görürsünüz arkadaşlar. Bu şekilde edin siz de yani. Qarğıdalınızı qışa hazırlayın bu şekilde. İstəyirəm ki, arkadaşlar, yəni bütün formalarda qarğıdalının hazırlanmasını bilsinlər deyə. O yüzden biz videomuz uzun oldu. Yəni, başlar kusura baxmasınlar. Axırı da izləsələr çox məmnun olurum. Videolarımı izlərkən abunə olmağı, bəyənməyi və dostlarınızla paylaşmağı unutmayın. Bu mənim üçün çox önəmlidir. Azıq hələ bu qədər elədim ki, qabımı yığım deyə və bunu biz dənələrini ayırırıq fasonda qışıq üçün. O deyir, indidən əziyyət çəkərsin, sonra qışda yiyərsin, elə bir misal var. Qarışqa yığır, daha sonra isə qışda başlayırım yeməyə. İşitmişsiniz yəqin o. Biz də indidən yəni yığmaq lazımdır ki, qışda da biz onu istifadə edək, sonra daha sonra isə əziyyət çəkməyə. Arkadaşlar, belə bir qabımız var, gördüyünüz kimi. Bu qabımızda əlavə edirik qarğıdalımızı. Bu şəkildə əlavə edirik. Bu şəkildə arkadaşlar saxlayacaq. Qışa ağzını qapağını örtük və qoyuq təbii ki paldenikimizin mazilika gözünə, mazilika hissəsinə. Ağzını belə bağlayırıq. Baxın. Bu şəkildə. Bu şəkildə gördünüz arkadaşlar, mənim qarğıdalı bu şəkildə bağlayıq və qoyuq mazilikaya. Təbii ki siz də edin, qışa saxlayın və qışda sizə lazım olur mütləqa edin və nuş edin, nuş olsun.